Yeni ilin gəlişinə az qalıb, bununla əlaqədar müxtəlif qurumlar bayram aksiyaları keçirir. Asan xidmət də bu çərçivədə layihəyə start verib. Xidmətin mərkəzlərində fərqli şam ağacları quraşdırılıb, ətraflı süjetdə. Yeni il dedikdə insanların gözündə oyuncaqlarla bəzədilən şam ağacı canlanır. Asan xidmət mərkəzlərində quraşdırılan şam ağacları isə görənləri təəccübləndirir. Burada şam ağacını vətəndaşlar özləri bəzəyir, özü də növbə biletlərindən istifadə edərək. Vətəndaşlar öz növbə biletlərini həmin bu xüsusi şam ağaclarından asırlar. Beləliklə, gün ərzində, axşam saatlarında artıq həmin şam ağacları kifayət qədər biletlərlə dolmuş olur. Təxminən hər mərkəzimizdə 1500-1800 civarında növbə bileti toplanır hər gün axşam və bütün bunlar yenidən təkrar emala qaytarılır. Aksiyanın məqsədi kağız israfını azaltmaq və yığılan kağızları təkrar emala göndərməklə təbiətin qorunmasına, ekoloji balansın saxlanılmasına töhfə verməkdir. Bilirsiniz, ağaclar həm atmosfer qatı, həm də insanların həyatı üçün çox önəmlidir. Çünki biz oksigensiz yaşaya bilmərik. Mən də bu aksiyada iştirak etməklə yaşıl dünyaya dəstək oldum. Bu aksiyaya dəstək olmaqla, qoşulmaqla bütün yaşıl dünyaya mən dəstək verirəm. Ona görə ki, ağaclar oksigen mənbəyidir, oksigen də həyat mənbəyidir. 10 yanvar tarixinə dək davam edəcək Yaşıl Asan təşəbbüsü çərçivəsində artıq 1000 tondan çox kağız təkrar emala göndərilib. Bu isə 17 min ağacın təbiətə qaytarılması deməkdir.